Reis ne baş verir? Çöldü mənə heç kimi sən demədi. İndi izah edəcəm. Tural sizin eyinizdir. Tural mənim dostumdur. Həm də ki, qaynımdır. Yəni, bacısı həyat yoldaşımdır. Qohumsuz yəni. Hə, amma nə olub? Bəs Davudla necə idi münasibətiniz? Hansı Davud? Mənim işçiyim. Aha. Heç nə, işçi müdür münasibəti belə. Hmm. Amma sonra çaşdı, biz də yollarımızı ayırdıq. Turanla olan düşmənçiliyi də yəni ki, bilirsiniz. Bilirəm, amma orada inanın ki, turallıq bir şey yoxdur. Mən başa düşürəm. Tural sizin yaxınınızdır, amma... Yox, onun heç bir adiyyəti yoxdur. Yəni, mən reallığı dedim. Bir də ki, nə baş verir, nə olur? O baş verir ki, Davud öldürülüb. Nə? Öldürülüb? Bəli, yanmış cəsəd tapılıb. Bu hadisədə də Tural şübhəli qismindədir. İndi istəyirəm bu məsələni bir də siz danışasınız. Davud axırıncı dəfə nə vaxt görmüşsün? Valla axırıncı dəfə elə işdən çıxanda. Hə, bir dəfə də gəlmişdi yanıma, haradasa bir ay olar. Belə, amma nəsə demək istəyirdi, sonra heç nə demədi, çıxdı, getdi. Necə idi hala? Elə biraz nədənsə qorxmuşdu. Bəlkə Turanla bağlı nəsə deyəcəkdi? Onu dəqiq bilmirəm. Siz başa düşürsünüz ki, sizin izahatınız çox vacibdir Turanın aqibəti üçün. Siz bu hadisənin ortasında olan birisiniz. Və verdiyiniz hər bir detal bizim üçün çox vacibdir. Elə Turanın özü üçün də. Ona görə də çox xahiş edirəm. Yaxşı-yaxşı düşünün. Əgər sizin də başınızın ağrımasını istəmirsinizsə. Anne, baxırsınız, mən dayana bilmirəm, başa düşürsünüz? Onunla eyni evdə dayana bilmirəm, aparın onu buradan. Ay könül, əli qolu bağlıdır da başına dönüm sənə. Niyə qorxursan sən, neynə bilər isə? Ha, neynə bilər nədir, neynə bilər nədir? Nə əli qolu bağlıdır, görmədi neynədir? Sən nə bax, belə deyirsən, neynə bilər, heç nə olmayacaq. Həmişə mən ölümdən üz-üzə gəlirəm. Ay, nə danışırsan, neysə? Düz deyirəm də, düz deyirəm də, Yaşar. Ona başqa mən bir ad verə bilmirəm, mən başa düşmürəm, sən nə istəyirsən, neynə mə istəyirsən, hə? Könül. Bezdim, başa düşürsünüz, bezdim. Sən əgər bizim ölməyimizi istəyirsənsə, belə canını qutaracaqsansa sən bizdən. Nə danışırsan, Reysa? Eşitmirsən, nə danışıram, Yaşar? Başa düşmürsən sən mənim dediyimi. Bilmirəm, sən özün dərk eləmirsən, ya dərk eləmək istəmirsən. Bu nə deyişsizlikdir səndə? Vicdansızlıq olar. Neyniyim, Eyvə? De! Neyniyəsən? Hə? Apar, ver polisə! Bu qədər çətindir! Apar, verdən, ver onu polisə! Könül, biraz yavaş uşaq qorxacaq. Uşaq qorxduğu qədər qorxub. Bezdim, buradayam, burada! Rədd eləyin də bizim mənim həyatımdan! Yaşar müəllim. Əslində, könül düz deyir. Məncə, ən düzgün variant budur. Yox, belə olmuş, belə olmuş olmaz. Görəsən, niyə indiyə qədər xəbər yoxdur?
Heç bir şey yoxdur ortalıqda ona görə. Yoxdur ortalıqda heç nə, xəbər də yoxdur. Mənim ürəyim partlayır. Belə oturub qala bilmirəm. Hara gedirsən? Bilirsən hardadır. Biraz səbirli ol. Ola bilmirəm də, səbirli ola bilmirəm, olmaz. Tahir'i gidip aktarmak istiyorum. Hiç olmasa bilirim ki Tural bölmededir. Bəs Tahir. Biraz gözleyin, haber çıkmasa Hikmet'e diyerek maraqlanır. Hikmet'e? Götür indi de. Götür. Yaşar sen gelir. Alo, ha Yaşar. Ne oldu bəs? Tahir'i tapmadınız? Ha, xəstəxanadayım. Bəs Tahir? Yaşar! Yaşar da... İşte söndürdü. Tapıblar. Yox, deyir ki, gəlirəm. Eğer tapsaydılar, o mənə mütləq deyirdi ki, Tahir'i tapmışım. Ne olub, nə baş verib ki, nə olub? Heç nə qızım sən. Sən yatdın içəri. Ne olub? Edirəm, mənə qorxma demə. Qızıq oluram o sözə. Könül, nə deyim bəs sənə? Heç nə. Sadəcə yanımda ol, heç nə demə. Yanımdayam da, buradayam. Narahat olma. Qorxdum ey səndən bəyəm, ay qız. O nə idi elə? Az qala vuracaqdın, ha? Hələ... Elimə versəydir, öldürərdim də onu. Şərəfsiz, bütün həyatım burnumdan gətirdi. Bilirəm, könül, bilirəm. Səbirli ol, biraz da döz, hər şey yaxşı olacaq. Gücüm qalmıyor. Az qalıb. Narahat olmayı, birazdan geleceğim. Yaxşı. Gəlin danışarıq. Biz gedə bilərik. Hələ, siz gedə bilərsiniz. Amma Tural burada qalacaq. Niyə? İzahatlardan yerinə oturmayan şeylər var. Ona görə də hələ də şübhəli qismində qalır. Nə vaxta kimi? Yəqin ki, sutqalı qalacaq da, hə? O vaxta qədər ki, bu məsələ ortaya çıxacaq. Və ona qədər nəzarətdə qalacaq. Ne oldu? Tapdın Tahir'i. Of. Gel oğlum, gel oturma, gel. Yok ya, dayan görüm. Yüreğimi partlatmak istersen de görüm ne oldu. Haradadı Tahir. Ay hiç ne olurdu. Her şeyi böyle asılmadım. Tapdım Tahir'i. Yine ki tapmışam da. Yüreğimi partlatmak istersen neyse. Ben gidirəm ya. Tapdım. Ama. Ne ama? Verdim polise. Polis.
Ciğerini verdim polise. Niye? Ne niye? Biz senden. Biz senden danışmıştık Yaşar. Ama sen niye başa düşme istemirsen ki? Bu uşak normal değil. Başa düştüm de normal değil. Normal değil. Elbette normal olmaz. Gör uşak neler yaşayıp. Seninle bir sen gün hepsine yakışmayacak. Yavaş yavaş sağalırdı da. Aksine. Gittiğince de daha da pisleşirdi. Nerede sen istiyorsan ki aynı şeyi tekrar yaşayasın? Of Yaşar of. Sen hiç beni saymırsan ha. O hapisten onu bırakmayacaklar. Özelinden apardın oğlu ve hapis attın. Almaz en azından bilirik ki sağ salamattı. Sen aynı şeyleri tekrar yaşamak istiyorsan. Evdeydi de Yaşar. Hangi evde? Ne ev? Hemen gidip onu Azer'in evinden tapmışam. Orada niye? Ne bileyim. Ağlında kalıptı ki melek oradadır. Gidip ora. Az kalırdı kapını sındırsın. Könül bilsen nece korkulur. Şimdi başa düştüm niye telem telesi yaparım. Oğlumu polise teslim elemişsen. Könül hanım emriliği be. Almaz. Hiç bu söhbətin yeri değil. Hı? Ben böyle bir riski nece götürmüştüm. Eğer o Nicat'a bir şey ilese, onda ben iki uşağımı da birden itirim. Ama dahil itirmeyi var. Sen söhbəti o bir tarafa fırlama genen ha. Yazık o kıza, meleğe, neler öyle daha o. Hayatını bitirdi o. Şimdi biz hiç olmamış kimi elimizi kolumuzu sallayıp nece saklayabilir yolcu? Demirem ki çölde kalsın. Yavaş yavaş malcı olunurdu da. Ha, bence yine orada da muhalice edecekler onu. Yoksa ben inanmıram ki onu bu vaziyette hep satalar. İnşallah ki sen düz değiştin öyle olur. Çünkü daha içeride yaşayabilmez. Elediklerini hiçbirini de bile bile elemeyim. Almaz. Adam seni boğmak istiyordu. Sen ne danışırsan? Ne yüzüme bakırsan? Bilirim ben her şeyi. Tural danışır. Özümde değildi Elyen'de. Neyse. Bence en yakışıklısı budur. Bes Tural oradadır. Hala içeride de bırakmıyorlar. İkisi de bir yerdediler. Yok. Gidirim. Hala gel seni. Tahir'i görmek istiyorum. Yanına gidirim onun. Sevil'e baş çekim çıkıp gidirim. Ben de el yüzümü yıkayacağım. Başa düşmedim. Niye? Ne niye? Yani günah subut olmayıpsa burada niye kalmalıdır ki? Tutacak kadar subut yoktu. Ama bırakılmayacak kadar şüphe var. Başa düşürsünüz. Ben sizi başa düşürüm. Şimdi bu iş araştırılana kadar burada kalacak bu. Öyle. Yani 5 ay araştırılsa 5 ay burada kalacak. Öyle ki var. Neyse. Siz yakınlarına vaziyeti bildirirsiniz. Gidip sonra kaydedeceğim. Ama yaxşı da her şey. Ha, elbette. Sen de rahat olma. Her şey yaxşıdır. Dəqiq mama. Baba ayaqdan qəribəsən. Hala da qəribəydi. Ne baş verir? Hiç ne kızım. Sadece eve gidip elimi değişip geleceğim. Yaxşı. Ama ne olur düzünde de bak, yoksa ağlama pis bir şeyler gelecek. Xahiş edirəm. Ne olur? De. Kızım Tahir kaçıp ona göre narahatım. Ne?
Necə yəni qaçıb, nə var? Yaxşı, nə olur qurban olun. Dayan, dayan. Sən həyəcanlanma, nə olur? Necə olub, mama? Polislər gəliblər ki, Turalı bölməyə aparsınlar. Evdə Tahir'i də görüblər. Amma Tahir qaça bilib. Turalı niyə bölməyə aparıblar, nə olub axı? Heç nə, elə böyük bir şey deyil, qızım, rahat ol. Tapılıb Tahir? Hə, tapılıb. Ay, çox şükür. Onda get, mama, get, qurban sənə, get. Get evə. Tahir evdə deyil ki, qızım. Atan aparıb onu polisə. Mama, məncə düz eləyib. Düz eləyib, ya səhv eləyib, bilmirəm. Bir cümüdüm ona qalıb ki, onu həbsə yox, dispanseri göndərərlər. Məncə göndərəcəklər. İnşallah. Ürəyimi sıxma sən. Yaxşı, hər şey yaxşı olacaq. Bəs Tural nə olacaq? Tural da bölmədədir. Yəqin izahatı verəndən sonra salı buraxacaqlar. Çünki məsələyə onun heç bir adiyyatı yoxdur. Neysə qızım, sən uzan, dincəl, mən gedim. Hikmətə zəng eləmirsən? Yox, bayaq yığıb açmadım. İndi deyərəm, sən narahat olmayı, sən get. Amma gələcəm, yaxşı. Sən sevirəm. Mən də səni, mama. Əziyyət deyilsə, apar daxılı. Akif. Gəm elə yerinə uzadaq da. Görmürsən, oyun oynayıram. Akif, gəl, uşağın yuxusu gəlir də, gəl, apar köməklə. Yandım, yandım. Ha, deyirəm, deməyim, amma deməsəm də olmur. Vaxtında gəlmişdim də, getmişdim aparmağa. Gələydi də, gələydi. Akif, indi köhnə söhbətlərin yeridir sən Allah. Lap elə yeridir, yeridir. Vaxtında at kimi üzümə dirənincə gəlib oturuydu xarabasında, başına da bu oyunlar gəlməzdi. Ey, sən Allah, yaxşı gəlmə. Özüm apararam. Ədə, yaxşı, yaxşı, dayan. Bunlar da söz demək olmur, Deyən gəlirəm. Lazım deyil, uzan oyunu boyuna. Oynaya bildim ki, yandım da onsuz da. Dayan, görün. Kəməri bağla, çəkil görün. Sür dalımca. Yavaş. Əcəb etsiniz məni! Aç bu qapını! Qafqaz təkin apskaya sıxıqacaq buraları! Əcəb etsiniz məni! Açdır bunu! Mama! Mama, nə olar bilər, bilər, mənim heç bir günahım yoxdur, bırak onlar məni, mama, nə olar? Nə olar, bilər, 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 bilər. Yaxşı, oğlum, yaxşı, yaxşı, oğlum, sakin ol. Eve gitmişsirəm, mama, evə aparmaq. Oğlum, icazə vermirlər. Necə icazə vermirlər, evə gitmişsirəm, necə icazə vermirlər, mən evə gitmişsirəm, mama, nə olar, evə aparmaq, evə gedir, evə, evə. Qurban olun, tayin, nə olar, sakin ol. Bax, sənə aparacaqlar, mal geləyəcək. Andıçıram, hər şey yaxşı olacaq. Yox, yox, mən getmək istəmirəm, amma mənə müalicə eləməyəcəklər, mənə bağlayacaqlar, mənə bağlanmaq istəmirəm. Bağlamayacaqlar, oğlum. Bağlamayacaqlar. Mən sənə sözü öyrə bağlamayacaqlar. Yalvarıram, bir deyək, bir deyək. Bağlamayacaqlar. Tahir qurban olun. Mənim heç bir günahım yoxdur. Bilirəm, sən günahı yoxdur. Bilirəm, oğlum. Nə olur, Mal geliyəcəklər sən, sənə daha yaxşı olacaq. Mama, yox, istəmirəm, malicə istəmirəm, evə getmək istəyirəm, nə olar? Mama, nə olar, qoyma, qoyma, qoyma məni burada, mama, evə getmək istəyirəm,
baba, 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 ne olur, ne olur, baba, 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 baba. Dari kurban ama babama var, sakin ol. Baba, ne izlirsin, ne izlirsin benden. Babam yedin, ben gitmem size. Ben, ne olursa bana. Bırak beni, bırak beni. Ne izlirsin benden, ha? Ben şimdi bırakın, ne bırakın, geçsinler şimdi. Dari kurban olum ne olur oğlum, sakin ol. Almaz. Yaşar onu yaparlar. Bilirim ben, bilirim. Kurban olmasa bir şehirde. Almaz sakinleş, bizim yiyebileceğimiz hiç ne kalmadı. Yaşar ben çok korkurum. Korkma, niye korkursun? Hiç ne olasın? Hele en yakışıklısı da bu. Neye baktın? Tanımadın. Tanıdım ya. Gözlerime inanmadım. İt de olsan, kurt da olsan çörek kesmiş işte. Sağ ol. Hürmetin artı olsun. Değmez, hoştu. Neye gülsün ha? İçimden gülüm. Gülsen de çok sırtık adamsın. Şimdi elim kolum bağladı içerideyim diye değmeden söylemezsem beni. Hı? Eğer sen burada sürüyebilmem seni. Dalaşmak istiyorsan ha? Galet ediyorum kardeşim, galet ediyorum. Sen bu ahırın söhbetten sonra ben senden ne yalan diyeyim, korktum. Ne varsa, ağırlı ol. Yakış, dedim ben. Çok gülmeli vaziyetteyim ya. Cındırı kim öldürdü, attı benim üstüme. Yok, niye benim üstüme attılar da yani? Niye ya? Yani, niye sen üstüme attılar, bak benim üstüme attılar? Ha? Senden görüyorum. Ama bilirsen de, buradasın, haberin olsun. Hissedim müstentikin danışığından. Bilesen de, subut olmasa şüpheli sensin. Neyin ihtiyar? 200 gün elinden dincelerim. 200 gün? 200 gün yok, buradasın. Ne kadar buradaymış? Ne kadar lazım olsa. Müstentik dedi ki 5 ay lazım olsa 5 ay. 6 ay lazım olsa 6 ay. Zibre aslında. Niye de... Narahat olma. Ben de elimden geleni diyeceğim. Diyorum şikayet edeyim şimdi. Tahri taptı la. Aa, Yaşar hem taptı. Şükürüz ama sana. Sen zaten Tahri'de mukayyet ol. Gizgi sarışet değiller. Narahat olma. Ben de tez tez geleceğim ya abi. Ama sen eylemem senden. Akır evvel tapılacak. Çok sağ ol işte. Sana değmir ama değmez. Çekin ol ateşi hicranı benim üstümle. Cemi bir cek günaha kurban o ademle menem. Hanı ben seç kudunu dövreleyen pervane. O yanan sübhe kimi şen demenem, gem demenem. Sagi meysiz mene gel derdim bardaş başayam. Meysiz badelere gözlerimde yaş başayam. Diye sen yoktu kimse özüm özümle baş başayam. Hemin o sagi menem bademenem dem demenem. Sagi meysiz mene gel derdim bardaş başayam. Meysiz badelere gözlerinde yaş başayam. Diye sen yoktu kimse özüm özümle baş başayam. Hemin o sagi menem bademenem dem demenem. Çekin ol ateşi hicranı benim üstümden. Cemi bir cek günaha kurban o adem demenem.
Hanı bensiz kudunu dövreleyen pervane. Oyanan sübhe kimiş hem demenem gem demenem. Çekin ol ateşi hicranı benim üstümden. Cemi bir cek günaha kurban o Adem demenem. Hanı bensiz kudunu dövreleyen pervane. Oyanan sübhe kimiş hem demenem gem demenem. Dermiş üzüm hem şeytan hem azap hem de cehennem demenem. Özüm öz isteğimle şeytana aldandım özüm. Çok azaplar mücevherinde parlayıptı sözüm. Sol elim cehennemde cennetten dermiş üzüm. Hem şeytan hem azap hem de cehennem demenem. Çekin o ateşi hicranı benim üstümden. Cemi bir cek günaha kurban o Adem demenem. Hanı bensiz kudunu dövreleyen pervane. Oyanan sübhe kimiş hem demenem gem demenem. Çekin ol ateşi hicranı benim üstümden. Cemi bir cek günaha kurban o Adem demenem. Hanı bensiz kudunu dövreleyen pervane. Oyanan sübhe kimiş hem demenem gem demenem. Çekin ol ateşi hicranı benim üstümden. Cemi bir cek günaha kurban o Adem demenem. Hanı besleş kudunu devreleyen pervane. Oyanan sübhe kimiş hem demenem hem demenem. Thank you.
çektin, özüm getirerdim. Əziyyət ne olur ki, özüm getirirəm de. Ya ne olacak, iç. Çok sağ ol. Ay yok, burada kalsın, iletçerim. Mənə bax. Hacı. Sen o analizin cevabı tamam. Dəqiq təmiz çıxdı da, ha? Ha, mama, ha. İnşallah bundan sonra dayı başka yerden vurup çıkmaz. Hey, belə görünür ki yok ama her ihtimala karşı 2-3 aydan bir analiz vereceğim de. Çünkü özüm de çok narahatam. Elbette vereceksen kızım. İnşallah ki de yaxşı olacak. Ha. Sanla bu her şey yaxşı olsun. Biz de bir oturup rahat nefes alaq. Bir daha kaldı Tural. O da gelsin. Her şey bitsin. Tahir babayla gidi. Gittiler. Ne acab? Değişip Tahir. İnanırsan. Kızım inanırsan deyəndə ki, həkimlər belə deyir de. Özdə özün görmürsən necə değişip. Görürəm ama yenə də. Bir dən Tural deyirəm, görüb qıcaqlansa. İndi onda Tural qoy gəlsin evə, hər şey biləcəyik də. Özün görürsən qızım, gör neçə vaxt içmələyi də yadına salmır. Çox şükür. Nə bilim, mən narahatam ki, birdən oyun oynayarıb. Valla Sevil, əgər o Tahirin oyun oynamağa ağlı varsa, mən ona da sevinib şükür eləyərəm. Canlayım ama canım. Ne zulümler çektim. Ay yadıma salma kurban olum kızım. Fikirləşən de tüklərim biz olur sen çayını iç. Biz de bu çayı qaynanan getir bana. Gördü adı necədir? Deyirəm axı qoxusu tanış gəlir. Öz olmasa çay burada. Pis değil. Niye bırakmıyorlar ya bunu? Gələr de bunu, gələr. Niye böyle gez bırakırlar ya? Gözleyirik la tabi. Yorulmuşsan sana da git maşında otur. Yok yok. Gözleyirəm da. Ne bir defa iyi bırakırlar? Yok. Şerti bıraktılar. Meşal. Doğrudan da. Dermanların təsirindən yaddaşım arada gidip gelir. Niye tapmırlar onun kimini? Necə tapsınlar ya? Gör üstündən ne kadar vaxt geçir. Hələ üstəlik de cəsədi yandırıblar. Çətin tapılsın ya. Merhaba. Tapılmasa Tural'ın üstünde kalacak bu. Ay yok ya. İnan buna. Esaslı dəlil yok da ki Tural eləyib bunu. Geliyi. Sen ne danıştın Edvar? Boş boş danışma. Ne bileyim ya, Turaldı da. Əsəbləşər eləyər. Ha yok iyi yok. Heç vaxt. Tanımırsan sen Turalı. Onun gürüldamağı var ya. Yağmağı yoktu. Ha. Yine de sen hadi. Of. Nəzarət altında olacağım. Ölkədən de çıxa bilməyəcək. Elə deyir Vəkil. Belə göyə çox çıxırdı axı. Bax, buna niye elə deyirsən? Eləmədiyi bir şeyə görə başına görünür oyunlar gəlir. Heç nə eləmədiyi deyəndə ki, vaxtını şikayet eləsəydi, bunların heç bir olmayacaqdı. Özünə şıram atmağı nə bilim nə, bu nədir, qısa salır güyə. Nə bilim, heç bilirəm ki. Sağ ol yüreğim. Nasıl? Kulağa az. Sen bugün uşağı bir iki saat verebilirsen Yaşar gülə. Necə vermeye?
Tahir də çıxıb qorxuram axı. Əş, Tahir düzəlib də, dayı. Əş, sən ola, yaxşı da. Dəli dəliyindən əl çəkəndir. Danışırsan da. Yox, eləməz cəmaatın içində elə şey eləməz. Qorxur, o istəməz, qayıtsın bir də ora. Ağzında dəli deyirsən. Yəni, inanırsan onun düzəldiyinə. Bəlkə, baxıcını çağırasın? Çağıra bilmirəm. Niyə? Bilmirəm də. Keçən dəfə dava elədim. Çağırdım ki, gəlsin, son anda dedi ki, başqa iş götürmüşəm, ora gedirəm. Mən də ağzıma gələn dedim. Əşi, ver, bir-iki saatlik almaz baxsın da. Sən də almalı olab, nənkə eləmirsən, Nə olacaq, ərin uşağıdır da. Almaz eşitsə sən bu sözünü. Eşitsin de. Neyse, uşağı verirsen ya yok. Niye axı? Eşi, işim var da senden bir iki saatlik. Hı. Akif. Hı. Gel kömək elə qızı biraz gəzməyə düşürdək. Görmürsən, meyvə yeyirəm ağzında. Hə, yaxşı. Ye, sonra gedərik. Hə, yemirəm. Gəlmirəm. Nə etsin? Nə etsin məndən? Akif, niyə belə eləyirsən? Rədd elə də onu da. Mənə lazımdır. Deyəsən, yaşlı başlı vaxtında girəcəm çıxsın. Yaxşı, yaxşı, şişirtmə. Ağır tərəfindən mən götürərəm, sən o tərəfdən götürərsən. Nə olar? Başıva dönərəm, gəl dərəm. Bəş, eləmirəm də, eləmirəm. Əl çək məndən də. Cəhənnəm elə onu buradan. Akif, belə danışma da. Bacımızın balası da axı. Bura bax, mənə elə bacı balası lazımdır. O, bursa cəmi bir dəfə pul verdi, ondan sonra yoxa çıxdı. Yoxdur. Uşaq başı alladır elədir. Yəqin gələ bilməyib də. Verər də pulu. Hə, verər, verər. Nağdı verməzə, nisiyə verəcək. Verər. Üç aydır müftə baxıram, ya ona. Mənə lazımdır bu, lazımdır mənə. Kimə lazımdır, sənin o... Abdullah Sifət bacın qızı. Kimə lazımdır? Mənə lazımdır. Sən Allah, eləmirsən eləmə, özüm eləyərəm. Hədi, bəyə bax. Mən o qızı dayı burada öz evimdə görmək istəmirəm. Bizdə nə var, mən pula görə razılaşmışdım. Puldakı yoxdur dayı, yox. Neynim, mən? Aa, kif deyə kişi valla. Neynim sən elə? Mənə pulu gətir ver. Pulu. Hansı pulu? Hansı pulu? Onun burada qalmaq üçün razılaşdığım pul var idi. Bax, o pulu gətir, qoy stolun üstünə, mənə ver. Pulun var. Ərim bu ay pul göndərməyib, onu gətir ver. Nə olar ki, olmasın, bu olsun. Nədir? Üç aydır müftə baxıram, xeyriyyətsiz adam mən. Mən çörəyi qulağıma yemirəm, bilirsən? Ağzıma yeyirəm. Ayıb deyə valla, ayıb. Sən ola bəsdir, ayıb deyə valla, ayıb. Get pul da gətir, tez elə. Dəhər elədim meyvəndə, bilmədim harama yeyirəm. Şəri, baxı, bilmək. Gəl çıx da, gözümüz yolda qaldı və yaxdı. Elə baxmıyor mənə. Düzəlmişəm mən, sağalmışam, özümə gəlmişəm. Gəl bura. Təki, yaxşısan sən? Ha, yaxşıyam, Broz, dürəyim sıxılıb burada. Getmək istəyirəm tez. Ha, nə yaxşı adam vidində sənə. Mən də meymun vidində çıxarsam burada. Yəni, əsəblərimlə oynayırıq mənim evlə. Yaxşı, qutar, qutar. Gələn ki, başlamayın da, başlamayın da. Zarifat edirik də. Amma mən ciddiyəm, yəni əsəblərimlə oynayacaq. Allah sizi mehriban eləsin. Gəşdən əmrə. Bir gün. Maksim bundan bir gün mən mehriban ola bilərəm. Bir gün məncə çox tutun. Bir saat. Gəlin görüm, gəlin gedək.
Telefon sende ha? Evde de. Gel yanında, git. Gel. Sen kal burada, sana yerim var. Hayır, gel şu kalama. Aa yok, bezimler burada mı? Gel yürü. Başımı xarab elədiyi kişi. Qocaldıqca lap başı qaçıb ev onun. Bu nədir? Bezdirir, hə? Öz üçün danışır. Elə danışır ki, elə bil ki, bizi bu saxlayır. Bütün ərzağı, kommunali, hamısını qurbanın pulu ilə eləyirəm. Hələ bir minnət də qoyur bizə. Fikir vermə də xala. Mənə görə eləyir. Sən gəlməmişdən əvvəl də belə idi. İndi lap bezir də. Bezir bezsin də. Çıxırdı mı keçən dəfə? Qoymadı. Bilirsən niyə? Bilir axı, getsəm acından öləcək. Qızım, mən istəyirəm Turala zəng eləyim. Niyə? Olmaz belə. Üç aydır gedib maraqlanmır, bir şey eləmir, zəng eləmir. Və deyirdi, zəng eləyəcəm hər dəfə. Xala lazım deyil. Eləmir, eləməsin. Özü bilər, öz həyatını yaşayır da. Onsuz da bilirdim, mənə başından eləyib. Belə olmur axı. Söz verib, zəhmət çəksin, yerinə gətirsin də. Xala dedim, lazım deyil də. Lazımdır. Lazım deyil, istəmirəm. Bax, ciddiyim. Desin, səndən çox incəyərim. Yaxşı xala, işitdin məni? Qəti zəng eləmə. Mama, könül gəlib. Durdu. Siz hardan çıxdınız? Necəsiz? Yaxşıyam könül. Sağ olun. Sağ olun. Almaz, evdəsən? Görmürsən, evdəyim. Yox, yəni gün ərzində evdə olacaqsınız. Hə, evdəyim. Nə olub? Nicatı bir-iki saat qoya bilərik bura. Mənə? Başa düşmədim. Əslində, mən xayiş edirəm, Almaz xanım. Könüllə biraz işimiz var. Nəyək qoyundu, yaxşı. Bilirəm, Tahir sağalıb, yaxşıdır. Amma yenə də nəzarət edərsiniz də. Narahat olmayı. Get, baxar ona. Narahat olmaya görür, evdə yoxdur. Hə, dedim, birdən gəlib eşitlər, əsəbləşər. Yaşar müəllim də yoxdur bu? Yox, getdilər Turalı gətirməyə. Hə, Tural bugün çıxır? Hı-hı. Bəs mənə niyə deməyib? Nə bilim, yəqin yadlarından çıxıb da. Hə. Onda könül, gözləyək, gəlsinlər, görüşüb gedər idi. Yaxşı. Onda mən Nicat aparım otağa. Yaxşı. Siz də əyləşin, mən sizə çay gətirəm. Sağ olun. Bəs. Haya, bildim. Oradadılar indi. Turan da gözü tur axı, Azərdən ötür. Nə sən? Bəşə gəldim çıxanda. Öpdüm yaxşı. Hələlik. Sevgili idi. Hə. Nə olub? Heç nə deyir, Turalı buraxıblar. Azər də onlardadır. Təmiz çıxıb? Nə bilim, mən bilən şərti olmalıdır. Hə, bildim. Gedəcəksən? Nə bilim, görüm də. Bəlkə Sevilə götürməyə gedəndə girdim. Onsuz da Turanla özüm sonra görüşəcəm də. Hə, bildim. Mənə bax. Birdən gedib eləyərsən, hə ora? Yuxu, mənim nə işim var? Mən deyim, sonra demə də. Narahat olma, gedib eləyən deyim.
Buyurun. Çok sağ olun. Hoşçakalın. Könül gelmiyor. Uşağı gelsin. Yaşar müəllim gec gələr. Bilmirəm vallahi indi. Yəqin harda olsalar indilər də gələrlər. Gəldilər. Sənə qurban olaram. Necəsən oğlum? Yaxşı. Yaxşı necəsən? Yəqin açsana. Bilirsən, necə yeməklər pişirmişəm? Bu deyək, hamısını gətəcək. İstəmirəm, istəmirəm, yemirəm. İştahım küstü. İştahım küstü nədir? Elə şey olar, gəl görüm. Ama incitmə də mənə, deyirəm, istəmirəm. Yaşar mənim, gözünüz aydın olsun. Fıral bir də yolun oralara düşməsin. Maşallah. Əməli baş girmisən ha, eləmizə ha. Familiya bu zat dəyişməmsən? Təsadüfən oldu, inan. Nə danışsan? Vallahi. Necə inanmıram? Necə inanmıram? Tural, yaxşı. Olmazdı ki, biz öz ailə üzvlərimiz olardı burada. Ha, belə küçə adamlarını gətirməzdin evə. Tural, bəsdir, qutar. Qutar. Tural gərgindi, mən başa düşürəm, narahat olma. Mən Tural gərgin zat deyirik, Tural səhər görəndə gərginlər. Başa düşdün məni? Başa düşdük. Gəl oğlum, gəl. Gəl nələşə. İstəmirəm. Havamı körradı mı? Azər, sən anla fikir verin. Əsəb edin. Mən narahat olmayı başa düşürəm. Narahat olmayı. Sən nə oldu? Gələn kimi yenə nə oldu? Mən də hər yerdə bunun sifətini görməliyəm, hə? Olsun da, sən niyə bu inadın yönəl çəkmirsən? Bax, mən onu bilmirəm. Zəhləm yerdə sifətindən. Xoşum gəlmir. Hər dəfə bu sualı mənə niyə verirsən, insən? Oğlum, bu insan pis bir şey eləmir. Əgər nəsə bunun bir pis niyyəti olsaydı, çoxdan üzə çıxardı. Yaxşı, sən yolu bizim içimizə soxursan, nəyə bu qədər? Bir də onu deyə bilərsən mən. Deyim də, çünki onun köməkliyi deyərdir mənə, sən olmayanda. Mən bunu itirə bilmərəm. Nə köməkliyi deyil? Yəni bizim o borç məsələlərində. Deyə bax, bunu deyirəm mən. Hələ mən bunu deyirdim. Elə vəziyyət yaradıb ki, sən özü borclu hiss edirsən onun yanında. Onun bu nəyinə lazım var? Görəcəksən də, darıxma, darıxma, görəksin. Bəlkə bu adam ailə istəyir, ola bilməz, tək adamdır da. Belə də baxıram ki, könülən də münasibəti yaxşıdır. Nədir, sevgilidirlər? Deyəsəm. Nə bilməyəm, çox rahat adamsa, necəsən, nə bilməyəm də, bizim ailəmiz nə vaxt bugünə düşdü, nə vaxt belə olduq biz, hə? Oğlum, həyat təkcə sənin düşüncənlə idarə olunmur ki, bilirsən onu? Bildik də onda, da bu qədər də yox da. Məncə könlün fikirici. Gəl Azər, gəl. Olmadı şey.
Beni görüp gelirsen. Mecburam yanında diyanmağa. Gel biz böyle diyek de bu aramızdaki buzları eridek. Üzüze geleceği Tural. Başa şümem, niye yüz yüze geldik biz? Hı? Mecburuz yüz yüze gelmeye her defa. Yoo, mecbur değilsen. Ama ister istemez olacak da. Çünkü biz büyük bir aileyiz. Ne danışır abi? Ne aile, ne danışsın sen? Könle göre değilsen ha? Yoo, ne könül? Ha. İşi deyirəm mən. Ne olur ki işe? Ha, atan demedi sana. Ne demedi mənim atam mənə? Biz artık resmi olarak şerikik. Şerikliği ne demeydi? Büyük bir aile.